Salam, sizləri Unudulmuş Tarix Astur kanalında xoş gördük. Biz bugünkü bölümdə bitki və budaq kimi sözlərin ön türk dilində hansı məntiqlə yaranması ilə bağlı təhlillər aparacaq. Biz əvvəlki bölümlərdə otto kökündən tir, dirək, toxum, tumurcuq, tum kimi sözlərin formalaşdığını və tir sözünün rus və ingilis dilinə tri və derev olaraq keçib ağac mənasını ifadə etdiyini göstərdik və müəyyənləşdirdik ki, tir sözü əslində 20-ci əsrin əvvəlinə qədər türk dilində də olduqca işlək söz olmuşdur və biz buna iki misalı da göstərdik. Bir, atalar sözündə öz gözündə tükü görmür gözümdə tiri axtarır və digər bir deyimdə isə qorxusundan tir-tir əsir sözünü göstərdik. Və biz ingilis dilində tri sözünün ağac mənasını verdiyini görürük. Və bundan başqa ingilis dilində odun mənasını verən wood sözünün olduğunu görürük. Həmin bu wood sözü ilə Azərbaycan dilində olan budaq sözü əslində eyni kökdəndir. Yaxşı, bu iki sözün biri-biri ilə bağlılığı və bu iki sözün etimoloji təhlili necədir? Və biz həmçinin ön türk dilində su sözünün digər bir sinoniminin ubbu kökündən formalaşdığını və bu sözünün ingilis və rus dilinə vota və vada olaraq keçdiyini də göstərdik. Və biz əgər təhlillərə baxası olsaq, müəyyənləşdiririk ki, ön türk dilində ağac, bitki aləmini ifadə edən bir neçə söz kökləri olmuşdur ki, bu söz kökləri daha sonra müxtəlif kombinasiyalarda müxtəlif sözlər formalaşdırmışdır. Biz bunlardan otto kökündən tink, tənək, tir sözlərinin kökü olan to, bitki, budaq, bağ sözünün kökü olan ubu, çiçək, çəmən, çubuq sözünün kökü olan etsi, ağac, kol, köş sözünün kökü olan əkkə və sütül, ştil, şax kimi sözlərin kökü olan ussu köklərini misal göstərə bilərik. Bu söz köklərinin kombinasiyaları ön türk dilində bütün bitkilər aləmi ilə bağlı olan sözləri formalaşdırmışdır. Cədvəldə bu kombinasiyaların hansı formada hansı sözləri formalaşdıra bilmə mexanizmi göstərilmişdir. Təbii ki, biz bunların sayını artıra bilərik. Bu cədvəldə bu söz köklərindən formalaşan kombinasiyalar və ya hər hansısa digər biri dünya dil ailələrində demək olar ki, əksər bitki aləmini ifadə edən sözləri formalaşdırmışdır. Təbii ki, bütün dünya dillərinin təhlilini aparmaq böyük zaman və əziyyət tələb edir. Lakin biz kitabda müxtəlif dillərdən bunların təhlilini apararaq müəyyən nəticələr əldə edə bilmişik. Lakin bölümün mövzusu bitki və budaq kimi sözlərin köküdür. Biz apardığımız təhlillər nəticəsində su sözünün sinonim olan ubbu kökündən bu sözünün ək sözü ilə birləşərək bağ sözünü formalaşdırdığını görürük. Hansı ki, bağ sözü günümüz türk dillərində olduqca işləkdir və digər bir kombinasiyada bu sözünün ot sözü ilə birləşərək bit sözünü formalaşdırdığını görürük. Günümüz türk dillərində bitmək, bitirmək sözü olduqca işləkdir. Əsasən, torpaqda hansısa bitkilərin əkilməsini nəzərdə tutur. Və təsadüfü deyil ki, bit sözü də ək sözü ilə birləşərək bitki sözünü formalaşdırmışdır. Biz bu to ək sözlərinin kombinasiyasında bitki və həmçinin digər bir fonetikası olan budaq sözünün olduğunu görürük. Və türk dillərində həmi bağ, həmi bit, bitirmək, həmi budaq və bitki sözləri olduqca işləkdir. Və bu zaman növbəti bir sual yaranır. Biz əgər botanika sözünə baxsaq, əslində botanika sözünün də bu üç sözün kombinasiyası ilə bağlı olduğunu görürük. Və bu zaman botanika sözünün hansı söz kökündən necə formalaşması haqqında düşünməliyik?
təbii ki, botanika kimi bir sözün təhlilinin qısa bir videoda aparılması mümkünsüzdür. Lakin faktlar göz qabağındadır. Qərarı siz izləyicilərin öhdəsinə bırakıram. Biz ön türk dilində bitki aləmini yaradan söz köklərinin müxtəlif kombinasiyalarda sözlər yaratması haqqında danışdıq. Və təbii ki, biz buradakı cədvəldə olan bütün sözlərin təhlilini qeyd etmirik bu bölümdə. Bu cədvəldən də göründüyü kimi ön türk dilində bitki aləmini ifadə edən müxtəlif söz kökləri olmuşdur və bu söz kökləri müxtəlif kombinasiyalarda günümüzdə işlədilən digər sözləri yaratmışdır. Misal üçün, su və ama sözü birləşərək samani, səməni sözünü formalaşdırmışdır. Və eyni sözün əks kombinasiyası, tərs kombinasiyası meşə sözünü formalaşdırmışdır. Lakin, yəqin ki, bu günə qədər meşə sözü hansı məntiqlə necə yarandığı kimsəyə bəlli deyildi. Lakin, bu günü, bu anda Ziyaz, bizə məlum olur ki, sən demə, səməni və meşə su və ama ana söz köklərinin iki kombinasiyada söz yaratması ilə bağlıdır. Bir kombinasiyada su ama səməni sözünü formalaşdırır, tərs kombinasiyada isə meşə sözünü formalaşdırır. Və biz bu söz kökləri ilə apardığımız təhlillər zamanı müxtəlif dillərdə bitki aləmi ilə bağlı olan əksər sözlərin kökünü tapmış ola bilərik. Və biz bu bölümdə qeyd etdik ki, ubu kökü ilə to kökü birləşərək bit, bitirmək sözünü formalaşdırır. Yəni, hansısa bitkinin əkilməsini nəzərdə tutur. Qeyd etməliyik ki, bəzi dilçilər qədim türk dilində kitab mənası verən bitik sözü ilə burada nəzərdən keçirdiyimiz, təhlilini apardığımız bit, bitki sözünün kökünü səhv salır. Qeyd etməliyik ki, qədim türk dilində kitab mənası verən bitik sözü və hər hansısa bitkinin əkilməsini nəzərdə tutan bit, bitirmək sözü eyni köklə bağlı deyil. Və elə bu səbəbdən də gələn bölümdə biz qədim türk dilində kitab mənası verən bitik sözünün necə formalaşmasının təhlilini aparaq. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə, sizinlə, görüşmək müdürlər.